Həsənli Həliməm. Mənim 16 yaşım var. Aktrisalıq olaraq deyim sizə ki, yəni mən hər sənə bir, yəni 14 yaşlar yəni arası yəni fikirləşirdim ki, yəni bəlkə yəni ola bilərəm. Hətta deyirdim ki, yox mənlik deyil. Yəni həm yəni uşaq idim deyə, yəni bəlkə deyirdim mənlik deyil. Amma sonra yəni fikirləşdim ki, niyə də yoxdur, yəni ola bilərəm. Amma sonra yəni təzən yəni çıxdı ağlımdan. Bir gün yəni evdə idim və valideynim gəldi dedi ki, şey istəmirsən, istəyirsən yəni kursa getmək. Mən də biraz fikirləşdim. Yəni dedim ki, yəni Azərbaycanda yəni belə sual verdim. Dedi ki, hə də. Dedim ki, yox da. Yəni çünki yəni Azərbaycan kinolarından yəni deyirdim ki, yəni şey yəni eləyə bilmərəm də, orada durum oynayır. Yəni çox yəni utanardım. Nizar Tayrson səhifəsinə baxdım. Valideynim danışmışdım mənsiz və sizinlə yəni razılıq salmışdı və mən salmışdı bir qrupa. Mən girdim qrupa və baxdım oradakı yəni adlara da, qrup yoldaşlarım var idi. Mən elə bildim ki, yəni onlar çoxdan varlarda, yəni kursda bilmirdim ki, yəni onlar da yəni mənim kimidirlər də. Sonra gəldi, 5-ci gün gəldim kursa və yəni belə yəni ortama girdim. Həmin anda yəni biraz yəni şey oldum, yəni çəkinmişdim də. Çünki heç kimi tanımırdım və tək mən ortada qalmışam və sonra müəllimimiz bizə dedi ki, yəni düşün aşağıdakı otağa. Mən də dedim, mən yəni fikirləşdim ki, öz-özümə ki, hansı otaq. Sonra gördüm ki, yəni o birisi qızlar, oğlanlar hamısı düşür. Mən də onların arxasıca düşdüm, oturduq. Belə yəni səmimiləşdim. Yəni özgüvənim artdı. Yəni əvvəl çox yəni sıxılırdım insanlardan. Yəni çox sıxılırdım. Amma indi yəni hamla yəni rahat, yəni rahatam. Səmimiyyət yəni yaxşıdır. İkinci qrupla üçüncü qrup yəni birləşdi və çox səmimi olduq. 1-2-3 üçümüz də birləşmişik demək olar. Yəni hamısını çox istəyirəm. Yəni bütün müəllimlərimi, uşaqları çox istəyirəm. Mən aktrisayam.